Mütəxəssislər isə hesab edir ki, qidalanma birbaşa xərçəngin səbəbi olmasa da bəzi qidalar orqanizmə toksik təsir göstərərək iltihabi prosesləri sürətləndirə və müxtəlif xəstəliklərin, o cümlədən xərçəngin yaranmasına zəmin yarada bilər. Xüsusilə trans yağlarla zəngin fast-food qidalar, yüksək doymuş yağlar, konservatlar və digər kimyəvi əlavələr immun sistemini zəiflədir. İşlənmiş, emal olunmuş ət və ət məhsullarını göstərmək olar ki, bunlar da kalbasalar, sosiskalardır ki, onların tərkibində istifadə olunan nitritlər, nitratlar mütəmadi olaraq qəbul etdikdə orqanizmdə xərçəng yaradan maddəyə çevrilir. Ona görə bu kimi məhsullardan çox istifadə olunması tövsiyə olunmur. Eyni zamanda tərkibində həddindən artıq şəkər olan qidalar və xüsusilə də şəkərli içkilər var ki, bunlardan da çox qəbul etdikdə qanda şəkər səviyyəsinin yüksəlməsi insulin müqavimətini artıraraq iltihabi prosesləri kəskinləşdirir. Xəstələr vaxtında müraciət etmiş olsa, xərçəng xəstəliyi digər sağalan xəstəliklərdən biridir. Bu fikir